Deməli, qeyd edim ki, bir idman işçisi olaraqdan son dövrlər bilirsiniz ki, beynəlxalq yarışlarına, bir sıra möhtəbər idman tədbirlərinə məhz Azərbaycan Respublikasında bizim dövlətimiz ev sahibliyi edir. Qeyd edim ki, bir neçə yaxın keçmişdə Avropa oyunları məhz Azərbaycanda ilk Avropa oyunları keçirilmişdi. Bununla bağlı da təbliğat xarakterli tədbirlər keçirilir. Və dördüncü İslam Həmrəyliyi oyunları bu il bizim Azərbaycanda keçirilir. Bununla bağlı mən qeyd edim ki, Təhsil Nazirliyinin dəstəyi ilə Təhsil Respublika İdman Mərkəzinin birbaşa təşkilatçılığı ilə 75 rayon və şəhərlərdə 6 zonaya bölünərək İslam oyunlarının təbliğinə daxil olan idman növləri üzrə, 11 idman növü üzrə yarışlar keçirilir və ikinci zonaya da bizim qərb bölgəsi daxildir. Bu ikinci zonanın yarışlarında demək olar ki, həm Gəncə, həm Şəmkir, həm bu bölgədə yerləşən şəhər və rayonları əhatə edir. Həmin yarışlara da qeyd edim ki, Gəncə şəhər komandası, məhz bizim təşkilatın, şəhərimizin komandası bütün idman növləri üzrə kütləvi olaraq yaxşı idmançılarla iştirak edirik və demək olar ki, bugünə qədər keçirilən idman növlərindən Gəncə şəhəri bizim şəhərimizin komandası çempion olmuşdur. Təbii ki, məqsədimiz belə deyək, həm İslam oyunlarının təbliğ etmək, yeniyetmə gənclər arasında bu tədbirin əhəmiyyəti ilə bağlı təbliğat xarakterli tədbirlər təşkil etməkdir. Eyni zamanda məktəblilərin, şagirdlərin asudə vaxtlarını səmərələr keçirmək, onların sağlam həyat tərzini təşkil etməkdir. Dördüncü İslam oyunlarının Azərbaycanda keçirilməsi çox sevindirici haldır. Bildiyimiz kimi Azərbaycanda kütləvi oyunlar yüksək səviyyədə keçirilir. Ümumiyyətlə, beynəlxalq yarışlar Azərbaycanda yüksək səviyyədə olur. Respublikamızda da bizim bununla əlaqədar kütləvi idman oyunları keçirilir. Bu da yeniyetmə uşaqların, yeniyetmə idmançıların gələcəkdə inkişafına böyük təkan verir. Bununla əlaqədar olaraq demək, mənim tələbəm də Ramil Qasımov bu İslam oyunlarında para cüda idman növündən iştirak eləyəcək. Biz inanırıq ki, Braziliyada keçirilən Olimpiyadada bildiyiniz üçün Ramil Qasımov 73 kiloqramda birinci yerə çıxıb. İnanıram ki, bu yarışda da yüksək nəticə göstərib yer tutacaq, çempion olacaq. 2015-ci ildə Avropa oyunları Azərbaycanda yüksək səviyyədə keçirildi. İnanıram ki, bu ildə dördüncü İslam oyunları da yüksək səviyyədə keçiriləcək. İslam oyunlarına artıq bir neçə vaxt qalıbdır. Bir neçə həftədən sonra artıq Azərbaycanda İslam oyunları keçiriləcəkdir və Təhsil Nazirliyinin qolu ilə bizim məktəblərə, bütün təhsil rəhbərlərinə, məktəbdən kənar müəssisələrə də proqram gəlib ki, bütün idman növlərinə aid olaraq 20 idman növü üzrə müxtəlif yarışlar keçirilsin. Bizim məktəbimizdə olan, fəaliyyətdə olan bölmələrdən artıq olaraq bu yarışlarda iştirak eləmişik və məktəbimizin artıq uğurları da var. Bundan qeyd edə bilərəm, tekvando, cüdo, boks idman növlərində artıq komanda hesabında hətta birinci yerə çıxıb mərkələrimiz fərqlənibdir və inanıram ki, bu il İslam oyunlarında da lazımı qədər layiqincə vətənimizi idmançılar şərəfinə qoruyacaqlar. Və bu ilki yarışda İslam oyunlarda da artıq bir məktəbimizin bir nümayəndəsi, məşqçi müəlliməsi Məmmədova Züleyxa lisenziya qazanaraq İslam oyunlarında hakimlik edəcəkdir. Bir də məktəbimizin yetirməsi Paralimpiya idman növü üzrə Olimpiya çempionumuz Qasımov Ramil də bu İslam yarışlarına vəsqə qazanıbdır. Azərbaycanda keçirilən dördüncü İslam Həmrəyli oyunlarına Azərbaycanda biz onu bildirmək istəyirəm ki, biz də Kisar Uşaq Gənclər İdman Məktəbi deyirəm ki, bizim də məktəbimizin idmançıları həmən yarışa qarışacaqlar, biz də həmən yarışlara dəstəyik. 2015-ci il Avropa oyunlarında Azərbaycan onu göstərdi ki, Azərbaycan idman ölkəsidir. Biz həmən idman yarışında Gəncəmizdən Olimpiya çempionumuz Toğrul Əsgərov həmən yarışda iştirak elədi. Həmən yarışda Toğrul Əsgərov 2012-ci il London Olimpiadasından biraz arada zədələrinə görə ara vermişdir və həmən 2015-ci il Avropa oyununda Toğrul Əsgərov bir daha sübut elədi ki, qalib gələrək birinci rəqibi Bespilatov
Rusiyanın bir nömrəsi olan ən güclü rəqibə qalib gəldi. Finalda da qalib gələrək Azərbaycan bayrağını bir tarafa yüksətdi. Ölkə prezidentimiz cənab İlham Əliyev cənablarına bildirir ki, bugün idmana, idmançıya olan qayğısı Azərbaycanda idmana olan qayğı heç bir ölkədə yoxdur. Bugün mən sizə onu da deyə bilərəm ki, Gəncəmizdən Paralimpiya çempionumuz Ramil Qasımov İslam oyunlarına qatılacaqdır. Biz Raminə uğurlar arzuluyuruq. O gün olsun ki, Ramin İslam oyunlarında qalib gəlib Azərbaycan bayrağını yüksəklərə qaldırsın. Mən Gəncə Olimpiya çempionlarımıza uğurlar arzuluyorum. Açığı qeyd edim ki, bu həqiqətən də həm Azərbaycan üçün, həm bütün dünya üçün çox böyük bir tədbirdir. Azərbaycan çox sevindiyimizi qaldır ki, ölkəmizin qüdrəti, ölkəmizin imkanları, maliyyə imkanları, ölkəmizin idman kompleksləri, idman bazaları imkan verir ki, bu cür tədbirlər Azərbaycanda keçirilsin. Bu çox yüksək bir nəticədir. Bu həm də Azərbaycanın sanki bir barış çağırışıdır, sülh çağırışıdır. Azərbaycan bütün dünya ölkələrinə sübut etmək istəyir ki, biz həmişə sülhün tərəfdarıyıq, biz həmişə sabitliyin tərəfdarıyıq. Biz İslam, yəni digər bilirsiniz ki, siyasi arenada elə qiymətləndirilir ki, daha doğrusu ən çox Avropa ölkələri İslamı ancaq terrorla əlaqələndirirlər. Bugün Azərbaycan bütün bunların hamısına sanki bir bu fikirlərin üzərindən bir xətt çəkir. Azərbaycan özünün bu bölgədə bir lider ölkə kimi göstərir. Həm İslam oyunlarına ev sahibliyi etmək, həm siyasi arenada öz gücünü ortaya qoymaqla. İslam oyunları açığı həqiqətən də çox böyük bir tədbirdir. 50-dən çox səhv etmirəmsə ölkənin nümayəndələri burada iştirak edəcəkdir. Azərbaycanda 300-dən artıq idmançı bu mübarizədə qoşulacaqdır. Bu İslam həmrəlik oyunlarından əlaqədar Azərbaycanın bütün bölgələrində keçirilən təbliğat xarakterli oyunlar, yəni idman tədbirləri çox tədbirə layiqdir. Özünüz də şahid olursunuz ki, çoxlu sayda minlərlə deyim məktəblilər bu tədbirə qoşulur, bu tədbirin iştirakçısına çevrilir. Təbii ki, ən əsas hədəf sağlam bədəndə sağlam ruh olar. Uşaqların, yeniyetmələrin sağlam böyüməsi üçün atılan bir addımdır. Mən hesab edirəm ki, bu cür tədbirlər, ölkəmizə keçirilən bu cür tədbirlərdən sonra idmana maraq daha da artır. Əgər bugün təxmini bir rəqəmlə 100 nəfər idmanla məşğul olursa, bu tədbirlərdən sonra ən azı 150-200-ə çatır bu uşaqların müraciət edənlərin sayı. Bugün bir çox idmançılarımız var ki, bu istiqamətdə, yəni bu nəticələrə çatmaq üçün çox yaxındılar. Bax, hesab edirəm ki, həm Elvin İsayev, həm Ramil Qasımov elə yenidən, həm Elvin üçün bu bəlkə də ilk olacaq. Bilirəm, dünya-Avropa medalları var. Yəni, İslam həmrəli oyunlarında medal qazanmaq, ölkəmizi layiqincə təmsil etmək təbii ki, onun da arzusudur. Ümid edirik ki, həm Elvin də bu arada sahib olacaq. Ən azından birinci üçlükdə olmaq, yəni mükafatçılar sırasında olmaq. Və Ramil Qasımovdan da təbii ki, ancaq çempionluq gözləyirik. Paralimpiya oyunlarının qalibi, yəqin İslam həmrəli oyunlarında da öz sözünü deyəcək və bizə növbəti bir qələbəni, sevinci yaşadacaqdır. Ölkə prezidentimizin idmana, eləcə də həyatı vacib bütün məsələlərdə, qayğısı, diqqətin nəticəsində hər şey öz qaydasını getirir. Və onu da başa düşürük ki, ölkəmizin tanınması istiqamətində böyük idman yarışlarının, dünya səviyyəli miqyaslı, dünya miqyaslı yarışlarının təşkili uğurla həyata keçirilməsi üçün böyük səylər göstərilir və bu səylərə də biz bacardıqca öz xidmətlərimizlə kömək etməyə çalışırıq. İdmançılarımızın böyük miqyaslı yarışlarda göstərdiyi böyük nəticələr, uğurlu nəticələr, qazandıqları medallar hər birimizi sevindirir. Eyni zamanda bir idman ölkəsi kimi dünya ictimaiyyəti tərəfindən tanınması istiqamətində aparılan addımlara biz həmişə dəstək olmuşuq, yenə də dəstək oluruq və dəstək də olacağıq da. Birinci Avropa oyunlarının uğurla Azərbaycanda təşkil olunması və keçirilməsi, eyni zamanda 4-cü İslam həmrəli oyunlarının Azərbaycanda təşkil olunacağı nəzərə alsaq, biz də bu tədbirdən geri qalmırıq. Uşaq Gənclər Fiziki Hazırlıq Klubu olaraq biz də bacardığımız qədər təbliğat işlərlə məşğuluq. İdmanın digər sahələri, müxtəlif sahələr üzrə tədbirlər planına uyğun olaraq yarışlar, turnirlər təşkil edirik.
tanıtım məqsədiyle elimizden gelen her bir şeyi əsirgəməməyə çalışırıq. Bir de sevindirici bir haldır ki, bu idman yarışlarında Rio 2016 Paralimpiya oyunlarının çempionu, klubumuzun direktoru, Şöhrət Ordeni Ramil Qasımov İslam Həmrəli oyunlarında iştirak üçün lisensiya qazanmışdır və onun da uğurlu nəticələrlə yarışları başa vurmasını gözləyirik.